Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Azərbaycanda akkreditə olunmuş diplomatik korpus nümayəndələrinin işğaldan azad edilmiş ərazilərimizə səfərləri təşkil olunur. Onlar yerindəcə mövcud vəziyyətlə, hələcə də Ermənlərin 30lərində törətdikləri vandalizm, Azərbaycan xalqının maddi və mənəvi irsinin talanı və məhəbd edilməsi siyasəti ilə tanış olulurlar. Xüsusilə artıq Füzuli Zəngilan, Cəbrayıl, Qubadlı, Laçın və Ağdam rayonlarına müxtəlif səfərlər təşkil olunub. Son belə səfər isə 9.10 il tarixlərində Şuşa şəhərinə təşkil olundu. Sonuncu səfərdə Avstriya, Belarus, Bolqarıstan, Braziliya Çin, Qorxistan, İtaliya, İsveçrə, İsrail, Yordaniya, Xorvatiya, Gürcüstan, Fələstin, Qətər, Latviya, Maraqiş və bir çox ölkələrdən müvəqqəti işlər vəkiləri eləcə də Ümumdünya Səyahət Təşkilatının və BMT-nin Qaçışqınlara üzrə Ali Komissarlığının ölkəmizdəki nümayəndələri iştirak etdilər. Bu fikirləri Prezidentin köməkçisi Hökmat Hacıyev APA-ya müsahibə zamanı bildirib. O qeyd edib ki, Ermənistan tərəfindən Şuşa şəhərinə görülən quruculuq və bərpa işlərlə bağlı hətta müxtəlif qarı-yağma kampaniyası aparılırdı. Şo yə səfərlə diplomatik nümayəndəlik rəhbərləri oradakı maddi mədəni və dini abidələrin təmir və bərpası eləcə də müasir şəhər salma qaydaları tətbiq olunmaqla şəhərin urban planlaşdırma və inkişaf konsepsiyaları ilə əlaqədar olan işlərlə də yerindəcə tanış olmaq imkanı əldə etdilər. Hicmet Haciyev diplomatik nümayəndəlik rəhbərlərində səfərin yaratdığı təəssürat hislərindən də danışıb. Stad qısa müddət ərzində infrastruktur layihələrinin belə yüksək sürətləlikəcirlənməsi hər kəstə böyük heyranlıq doğurdu. Yerindəcə məlumat verildi ki, Füzuli şəhərində hava limanının tikintisi üzrə artıq çox ciddi irəliləyişlər əldə edilib və qarşıdan gələn payız aylarında orada ilk sınaq uçuşlarını həyata keçirməsi nəzərdə tutulub. Elektrik şəbəkələrinin və elektrik ötürücü xətlərinin quraşdırılması, Füzuli yarm stansiyasından Şuşa şəhərinə elektrik enerjisinin çatdırılması, yol nəqliyyat infrastruktur durunun qurulması, xüsus çətin röylov şəraitində Zəfər yolunun və digər paralel yolların çəkilməsi qonaqlarda böyük təəssürat yaratdı. Şuşa şəhərinə səfər etmiş diplomatik qorpus arasında yemin formalaşan fikr ondan ibarətdir ki, Ermənlər tərəfindən sistematik şəkildə Azərbaycanın işğal altında olan Füzuli və Ağdam şəhərlərindən dağdılması və məhf edilməsi siyasəti həyata keçirilir. Belə ki, həmin şəhərlərdə fiziki olaraq Ermənlərin mülki ailəsi yaşamır, amma eyni mənzərənin onlar Şuşa şəhərində də şahid oldular. Ermənlər Şuşada yaşasalar da, orada çoxsaylı dağıntılar məruz qalır və onun maddimədənirsində ciddi ziyan deyib. Diplomatik əhatədə olmaqla heç kim Ermənistanın bu vandallizm əməllərinə törətməkdə məqsədinin nədən ibarət olmasına bir mənalıca qalta bilmirdi. Əslində cavab sadədir. Ermənilər Şəhər ətrafımaqla digər işğal edilmiş ərazilərə yad olub. Ona görə də müvəqqəti işğal dövründə yalnız ətalanla məşğul olublar. Bu kimi səfərlər olduqca əhəmiyyətlidir. Diplomatlar real faktlar ilə yerində tanış olma imkanı əldə etdilər. Səfərlərin tam dolğun məlumatla təmin olunması, onların təmsil etdikləri ölkələrin düzgün məlumatlandırılması və yalan, o cümlədən qərəzli siyasi kampaniyaların qarşısının alınmasıdır. Bu bir də Azərbaycanın bu kimi məsələlərdə açıqlığını və şəffaflığını göstərir. Statın sonu.